Ay Salahattin müəllim, mən elə bilirdim ki, siz Bəhayi icmasının rəhbərisiniz Azərbaycan üzrə. Kimdir rəhbər sizdə? Mən bizdə bir nəfər rəhbər yoxdur. Bizdə ruhani məhfil deyilən şura var. Onun 9 nəfər üzvü var. Hər il bu seçki zamanı bu üzvlər dəyişə bilir. Mən vaxtıyla biz sizlə tanış olanda 6-7 il bundan qabaq, bəli, məhfil üzvü idim. İndi seçilməmişəm. Yaşımla əlaqədar olaraq axır vaxtlar bir qədər istirahət eləmək istəyirəm. Seçkilər keçirilir sizdə. Hər il seçkilər keçirilir. Hər 3 ildən, 5 ildən, yəni necə? Hər neçə? Yox. Hər il, Hər il. Bakıda, Sumqayıtda, Gəncədə, bütün şəhərlərdə, Moskvada, Aşxabadda seçkilər olur aprel ayında. Orada icma üzvləri yeni 9 nəfəri seçir. Moskvanın bura nə dəxli var? Moskvada da Bahaylar yaşayır da. Yox, mən bir Azərbaycan icmasından Yəni danışırıq. mən misal üçün dedim. Maraqlıdır. Amma 5 ildən bir Dünya Ədalət Evi seçilir. O zaman da bu Milli Məhfilin üzvləri, yəni Azərbaycan üzrə olan Dini Şuranın, məhfilin üzvləri toplaşır, 5 ildən bir Dünya Ədalət Evinin seçkisi ilə görüşür.